Hamıya salam dostlar, necəsiniz, neyirsiniz? Bu gün isə sizin də gördüyünüz kimi sizinlə birlikdə Brawl Stars karakterlərini sıralama çəkmişdim, sıralamırıq. Yəni Brawl Stars karakterlərini seçirik. Yəni hansı karakter güclüdürsə onu seçirik. Yəni o belə deyək, belə deyəcəyik. Hansı güclüdürsə və görək finala kim qalacaq. Spike yoxsa Bibi? O çox çətin sualdır. Birinci sualdır, yəni belə vermə də. Spike məncə. Poco yoxsa Brock? Brock. El Primo yoxsa Leon? Təbii ki də Leon. Shelly yoxsa Colt? Shelly də güclü karakterdir, amma Colt deyəcəm. Spike yoxsa Brock? Spike. Colt yoxsa Leon? Leon. Və final. Oha. Bu finalda mən seçmirəm dostlar. Bu finalda mən sizə buraxıram. Siz də hansı oyuncu sizcə yorumlar bölməsində yazarsınız. Spike mı? Leon mu? Gözləyirəm.